Şairlər nə cürə yazır? Görmüsən? Sözü sözə necə düzür? Görmüsən? Sevdiyin hər şeiri hazır görmüsən, məni görməmsən şeir yazanda. Ölüb dirilirəm lap sətir-sətir, hər sətir qəlbimin qanına batır. Əlim lap Allahın əlinə çatır, məni görməmsən şeir yazanda. Ruhum ruhlar ilə dolaşıb gəlir, ölümlə sevişib dalaşıb gəlir. Göylərin nəminə bulaşıb gəlir, məni görməmsən şeir yazanda. Məni görməmsən şeir yazanda.